İfrat sağçı ideologiya Avropada. Demokratiya və insan haqları üçün çağırışlar. Avropa Şurası Parlament Assambleyasının payız sessiyasının ikinci günü Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidovun hazırladığı bu qətnamə layihəsi müzakirə olunub və nümayəndə heyətinin rəhbəri İfrat sağçı ideologiyanın ictimai sahədə geniş yayılması, insan hüquqları, demokratiya və hüquqi dövlət ilə bir araya sığmayan ideologiyalara qarşı qoruyucu tədbirlərin təkmilləşdirilməsi və uyğunlaşdırılması zərurətini qeyd edib. Qətnamə layihəsi müzakirə olunduqdan sonra səsə qoyularaq qəbul edilib. Müzakirələr zamanı erməni deputatlar həmişə olduğu kimi destruktiv mövqelərini yenə nümayiş etdiriblər. Onlar ifrat sağçı ekstremizmdən, elə ifrat sağçı ekstremistdən də zorakı danışıblar.